Salam, hörmətli izləyicilər, mən Orxan Fərhadsoy. Bu günlər 25 iyun 2020-ci il tarixində keçirilən 11-ci siniflər üçün buraxılış imtahanı suallarının həllərinə baxacağıq. Bu tərz videoların davamı üçün kanala abunə olmağı unutmayın. Diqqətinizə görə minnətdaram. Düz bucaqlı var. Düz bucaqlı çəkməmişdən əvvəl şubamızı dəyişək. Bu düz bucaqlının eyni uzunluğundan 3 dəfə kiçikdir. Yəni eyni ikisidir, uzunluğu 3x-dir. Birinci addım. Perimetre 64 olası. Düz bucağın perimetri 2 vur A plus B. Düzdür mü? Yazıram 2 vur A tərəfi 2x plus B tərəfinə 3x götürək. Bərabərdir nəyə? 64. 2 vur 4 2x bərabərdir 64. X də bəbə 2 dəfə 4-ün 8. 64 8 də bölündə nə eləyir? 8. İkinci addımda bir tərəfimiz x-imiz oldu neçə? 8. Digər tərəfimiz 3x-imiz. Yəni düz bucağın təzədən seçəsi olsa, x tərəfi 8, bu birisi 3x, yəni 3 vur 8, 24 olacaq. Düz bucağın sahə sütunu s bərabərdir, a vur b'dir. O da bərabərdir, 24 vur 8. O da bərabərdir, 8 dəfə 4-dən 32, 3 yadda, 16, 3 yadda da 19, yəni cavab 192 sm kvadratı. Ox kəsi bərabər tərəfli üst bucaq olan konus var. Bir tane konus seçək. Bu konusun ox kəsiyi bərabər tərəflidir. 3 bucaq. Təpədən bir hündürlük çəkdim. Buradan bura r-dirsa, buradan bura da r-dir. Bu tərəf 2 yerdirsə, bu tərəfi də 2 yer götürürəm, bu tərəfi də 2 yer götürürəm. Yazırıq hələ çözülsün. Bərabər tərəfli üst bucağın konusunun həcmi budur. Konusun həcmi sütunu necədir? 3-də 1 pi r kvadrat h. Bizə hündürlük lazımdır. Hündürlüyü necə tapa bilərik? Fikirləşirəm ki, mən buradan sinus alfanı tapa bilərəm. Sinus alfanı tapmaq üçün sinus alfa bərabərdir. Qarşıdaş kateti hipotenuza böl, r böl 2r. O da ixtisar gedir 2-də 1 r. Sinus alfa 2-də 1 neçə dərəcə deməkdir? 30 dərəcə. Deməli, bura 30-dursa, burada nədə 60 dərəcə? Məntiqlə də tapmaq olar. 30 dərəcə qarşıdaş kateti hipotenuzu yarısı r. 60-ın qarşısı nə olacaq? Bu hissə isə olacaq r kök 3. Mən birinci addımda yazıram 3-də 1. Pi vur r kvadrat, elə r kvadrat. Bura haşımız deyir, kök 3-dür. Bərabərdir 9 kök 3 pi. Görək nə hadisəsi baş verir. Burada pi-lərimiz gedir. R-i kvadrına ilə vuran deyir r kubu. Kök 3-lərimiz də gedir. Bərabərdir bu 3-ü də buradakı 9-a vururam 27. R bərabərdir nəyə? 3-ə. İkinci addımda konusun yan səhətin sayısını istəyir. Mən həmən konusu təzdən qıraqdan çəkəsi olsan, baxırıq ki, bu hissədə radiusum neçədir? 3 tapdım buranı. Bura isə 2 yerdir, yanı. Bura 3 isə bura da 3-dür. Bura ümumi nə olacaq? 6 və ya 2-ni 3-ə vurdum, 6 elə. İkinci adımda yan səhətin sahə sütunu necədir? Pi, R, L. Yəni, pi vur, radiusumu nə tapdım? 3, doğuran isə bu hissədə 6. O da bir-birinə vursaq nə eləyəcək? 18 pi. Növbətiyə keçirik. Deyir, bunu hesaflayın. Permütasiya əvvələ necə hesaflanır? Məsələn, permütasiya 7-dən 2-yə yazsın 7 faktorial bölək. 7 çıx 2 faktorial, yəni 5 faktorial. Bu formada. Permütasiya n-dən n-ə n faktorial deməkdir. Başlayaq həllimizə. Burada yazacaq n faktorial bölək. Baxın, bu hissədə. N çıxaq. N çıx 9-un nəyi? Hopş, faktorial. Bura 11 faktorial bölək. Məxrəzdə də P n-dən n ilə n faktorial deməkdir. Sonra yuxarıda nə qalır? N faktorial bölək. Buradan yazım onun arxasını. N faktorial bölək. Mənfin çər verəndə N çıx N. Mənfi mənfi vurur plus 9. Düzdür mü? Vuraq. 11 faktorial yuxarıda qalır. Bu elə bir sürüşür, aşağı düşür. Aşağıda bir dənə n faktorial var. Qalan heç nə yoxdur. Bunlar gedir, eləyir 11 faktorial. Bölə n-lar gedir 9 faktorial. Böyük olanı parçalayırıq. 11 vur, 10 vur, 9 faktorial dayandım. Bölə məxrəzdə də 9 faktorial var. Bunlar gedir, 11-də ona vuranda nə elədi? 110. Növbəti oturacaqlar 6 olan düz bucaqlı trapesiya var. Yəni düz bucaqlı trapesiya çəkirəm. Düz bucaqlı trapesiya çəkək bir dənə.
Bu düzdalı trapesiyanın daxilinə deyəki bir dənə belə çevrə çəkilibdir. Oturacaqlar 6'dır. Bir dənə hündürlüyü endirirəm. Bu isə 6'dırsa, burada 6'dır. Ümumi 10 olmaz üçün ondan 6 çıxanda bura 4. O bura 4. Bu hissiyə mən hündürlüyə 2 istəyirəm. Bura 2 isə bunun qarşısı da 2'dir. Düzdür. Biz nə bilirik? Biz bilirik ki, trapesiyanın daxilinə çevrə çəkilərsə, onun belə duran tərəfinin cəmi ilə belə duran tərəfin cəmi bərabər olmalıdır. Yəni, bu ikisinin cəmi 16'dırsa, burayla buranın da cəmi 16 olmalıdır. Ona görə biri x-sə, biri nə olacaq? 16 çıxaq x. Birinci addım. Nə indirəm mən burada? Pifaqor dayıya müraciət edirəm. Burada bir dənə düzbucaqlı üst bucaq yaranı fikir verirsiniz. X kvadrat üstə gələk 4'ün kvadratı bərabərdir. 16 çıxaq x-in nəyi kvadrat? Bu deyir x kvadrat plus 16 bərabərdir. 256 çıxaq. Bu nə eləyir? 32 x plus x kvadrat. Sağdan soldan x kvadratlar gedir. Hər tərəfi deyirəm 16-ya bölək qalır. 1 bərabərdir. 256-nı 16-ya böləndə 16 çıxı. 32-nı 16-ya böləndə 2x. 2x sola keçir. Müsbət 2x bərabərdir. 16-dan 1 çıxanda 15. X də bərabər nəyə? 7.5-ə. İkinci addımda daxilə çəkimiz çevrənin radiusu. Çevrənin radiusu onun hündürlüyünün yarısıdır. Radius elə bu buradan buradır. Məsələn, radius elə buradan buradır. Buradan burada radiusdur, buradan burada radiusdur. Düzdürmü? Baxın, buradan burada radiusdur, buradan burada radiusdur. Deməli, bu elə ümumi hündürlük deməkdir. Hündürlüyü də mən tapdım 7.5. 7.5 böləm 2-yə. Bu da nə eləyir? Bunu da rahat bölmək üçün hər birini 5-ə vuraq. Aşağı 5-ə vuranda 10, yuxarı 5 dəfə 5-in 25 2 adda. 35 kədə də 37. Bir vecudə çəkəndə 3,75. Növbətiyə keçirik. Bu kompleksiyadan cəbri şəkildə göstər. Bunun alaraq. Müxtəsər kimi hazır. 1-in kvadratı 1 çıxaq. 2AB, yəni 2. Üstə gələk y kvadrat. Plus 2, plus y. Sonra 1 çıxaq 2y. Bu y kvadratın yerinə nə yaza bilərəm? Mənfi 1, yəni çıxaq 1, plus 2, plus y. Buradan 1-lər gedir, eləyir belə. Mənfi 2y üstə gələk 2, plus y. Bu da nə eləyir? Mənfi 2-nin üstünə y gələndə nə eləyir? Mənfi y üstə gələk 2. Mən bunu z bərabərdir. A plus b-i şəkilində göstərməliyəm. Ona görə bu belə olacaqdır. Z bərabərdir. A, yəni 2, minus i. Ola bilər modul z istəsin. Modul z-i də tapa belə bildikdə. Yəni, növbəti imtihanda düşə bilər. Modul z bu şəkildə tapılır. Kök altında a kvadrat plus b kvadrat. Deyəcək, kök altında 2-nin kvadrat üstə gələk mənfi 1-in kvadrat. Deyir 4 plus 1, 5, kök 5. İndi bizdən sadələşdirir, bunu istəyir. Səhv eləməmsə, bundan əvvəlki 24-də deyən modul z söhbəti də var idi. Ona görə örgənəkdə nə ziyanı var. Diqqətinizə görə minnətdaram. Çalışın, paylaşın, kamil məlumatda olsun, uğurlar.